Xocalı soyqırımı İspaniya mətbuatında geniş işıqlandırılıb. Belə ki, İspaniyanın bütövlükdə Avropanın ən nüfuzlu informasiya agentliklərindən olan İFA agentliyinin və radio dalğasının internet saytlarında və eləcə də YouTube-un ispan dilli səhifələrində və həmçinin video portallarda 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Xocalıda baş verən dəhşətlərdən bəhs edilib. İspaniyanın bütövlükdə Avropanın ən nüfuzlu informasiya agentliklərindən olan İFA agentliyinin redaktoru, tanınmış jurnalist Carmen Clara Rodriguez müəllifi olduğu 7 dəqiqəlik video sujetdə İspan dilli ictimaiyyədə bir gecədə baş verən dəhşətlər və faciə qurbanları barədə geniş məlumat verir. Tanınmış jurnalist Carmen Clara Rodriguez öz sujetində ölkəmizə səfəri və Azərbaycan Respublikası Baş nazirinin müavini, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Əli Həsənovun Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin kökləri, səbəbləri və nəticələri barədə dediklərini və azərbaycanlıların yaşadıqları dəhşətləri bütün çılpaqlığı ilə göstərməyə çalışır. Bildirilir ki, illərdir davam edən münaqişənin ən qanlı səhifəsi olan Xocalı qətliamında 613 insan həyatını itirib, onlardan 63-ü uşaq, 106-sı qadın, 70-i qocalardı. Həmçinin Xocalı sakinlərindən 257 nəfər əsir götürülüb ki, onlardan 105 nəfəri itkin düşüb. Müəllif həmçinin doğma ilə obasından didərgin düşən qaçqın və məcburi köçkünlərin həyatı barədə də İspan ictimaiyyətinə ətraflı məlumat verir. Bildirilir ki, bu insanlar hökumət tərəfindən tikilən mənzillərdə və yataqxanalarda yerləşdirilsələr də hər bir məcburi köçkünün ən böyük arzusu doğma yerinə qayıtmaqdır. Sujetdə Xocalı soyqırımının canlı şahidləri 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə baş verən dəhşətlərdən danışır. Azərbaycan İspaniyadakı səfiri Altay Əfəndiyev münaqişə ilə bağlı BMT-nin Təhlükəsizlik Şurasının 4 qatnaməsi, habelə qurumun baş məclisinin, Avropa Şurasının, Avropa İttifaqının, Avropa Parlamentinin, ATƏT-in, NATO-nun və digər nüfuzlu beynəlxalq təşkilatların münaqişəyə dair sənədlərinin təəssüflər olsun ki, hələ də kağız üzərində qaldığını, dünya ictimaiyyəti tərəfindən Xocalıya hələ də ədalətli hüquqi siyasi qiymətin verilmədiyini qeyd edir. Qeyd edək ki, İspaniyanın ən nüfuzlu informasiya agentliyi olan EFE-də yayımlanan 7 dəqiqəlik Minsk qrupu münaqişənin həlli ilə bağlı heç nə etmir adlı video xəbərdə Azərtacın video materiallarından istifadə edilib. Aygün Əliyeva, Aygün Həsənova, Vüsal Tağıyev, Elmin Laçınov, Azərtac.